məşhur Göygöl mahnısından bir fraqmentdir. O Göygöl ki, gözəlliyi ilə adı dillərdə dastan olur. Göygölün bu gününü görmək üçün vətənimizin bu misilsiz gözəlliyi ilə seçilən məkanına üz tutduq. Həm də mətbuatdan bilirdik ki, bir neçə il əvvəl Göygöl rayonunda geniş miqyaslı abadlıq və quruculuq işlərinə başlanılıb. O da deyilmişdi ki, kompleks şəkildə həyata keçirilən tədbirlər çərçivəsində rayonun infrastrukturu yenidən qurulub, yəni Göygölün içməli su və kanalizasiya xətləri yenidən çəkilib, rayona su verilməsi təmin edən 25 km uzunluğundakı borular da təzələnib. Bu Göygöl rayonunda son illərdə aparılan ən böyük tikinti quruculuq işləri kimi təqdim olunub. Nəhayət Göygöl istirahət kompleksinin qapılarını açıq görüb, biz də ora yollandıq. Deyilənlərin nə dərəcədə həqiqətə uyğun olmadığını dəyərləndirmək üçün Göygölü ziyarət etdik. Yol boyu rastlaşdığımız hərbi maşınlar, hərbçilər, sərhəd postlarını xatırlatsa da bunun zərri olduğunu düşündük. Baxmayaraq ki, həm söhbətimiz israrla burada rastlaşdığı qanunsuzluqlardan danışır və iddia edirdi ki, əslində mülki şəxslər olduqları halda bu adamlar hərbi geyimləri ilə insanlar arasında xof yaratmağa çalışırlar. Kompleks Ekologiya və Təbii Sərvətlər Nazirliyinin balansında olsa da, o adamların heç biri nazirliyin əməkdaşı deyillər və günlük qazanc hesabına çalışırlar. Əslində, abadlıq işlərinin hansı səviyyədə aparıldığını biz də yavaş-yavaş hiss etməyə başladıq. Dolanbaclarla yüksəkliyə qalxdıqca, avtomobilin sürətli bizə atıb tutması, abadlıq işlərinin yollara aid olmamasından xəbər verirdi. Çala çuxur, asfaltı dağılmış bu yollar ilk xəyal düşüklüyümüzə səbəb oldu. Göygöl postuna yaxınlaşandan sonra isə gözləmədiyimiz mənzərə ilə üzləşdik. Vətənimizin bu dilbər güşəsini ziyarət etmək üçün sən demə hər Azərbaycan vətəndaşı adam başına 2 manat ödəməliymiş. Hərçənd ki, bizdən əvvəl buranı ziyarət edən media nümayəndələri hər maşın üçün parking qiymətinin 2 manat olduğunu söyləyərək ictimaiyyətə yalan məlumat vermişdilər. Qaydalara uyğun olaraq, Milli Parka daxil olmaq üçün hər avtomobil qiyməti 2 manat olan bilet alır. Sonra avtomobil xüsusi yerdə parking olunur. Maraqlıdır ki, biletlər tələb olunduqdan sonra bizə can dərdi olaraq təqdim edildi. Daha sonra öyrəndik ki, ziyarətçilərin bir çoxuna ödəniş aparmalarına baxmayaraq ümumiyyətlə bilet verilməyib. Nəhayət, hər vətəndaşımız üçün 2 manatlıq bilet alandan sonra maşınımızı daha 100 metr irəlilətdik. Qarşımıza kəsən hərbi geyimli mülki şəxslər avtomobillərin xüsusi dayanacaqda saxlanmalı olduğunu və hər maşın üçün daha 50 qəpik ödəməli olduğumuzu bildirdilər. Bu dəfə də ödəniş kağızını almaq üçün xatırlatma verdik. Aldığımız ödəniş kağızı biz Göygölü tərk edərkən əlimizdən alındı və digər maşının sürücüsünə təqdim olundu. Kiçik bir müşahidəmiz burada hansısa bir şəkildə alver etdiyini göstərdi. Ərazidə olduğumuz müddətdə ziyarətə gələn yüzlərlə maşından və vətəndaşdan tutulan haqqın tam hesabı ilə qeydiyyata alınmadığını, hətta kiçik marketlərdən tələb olunan kassa aparatının burada işləmədiyini gördük. Dayanacaqdan sonra vətəndaşlardan daha 300 metr yüksəkliyə piyada qalxmaq tələb olunur. Nəzərə alınsa ki, ziyarətçilər arasında az yaşlı uşaqlar, yaşlılar, əlillər və xəstələr var. O zaman xidmətin hansı vəziyyətdə qurulduğunu görmək çətin deyil. Bundan əlavə ziyarətdə olduğu müddətdə vətəndaşlara pulsuz olaraq su belə təklif olunmur. Əvvəldə deyildiyi kimi, buranın su və kanalizasiya xətləri yenidən qurulsa da, vətəndaşların istifadəsi üçün bir bulaq belə nəzərdə tutulmayıb. Susuzluqdan yanan ziyarətçiləri mənzil başında çayxana gözləyir. Xidməti qənaətbəxş hesab olunmayan bu çayxanada dəyəri 10 manata olan adi çay sifariş verənlər arzu olunmaz qonaq kimi qarşılanır. Yeyib içməklə məşğul olan ziyarətçilər xüsusi diqqətdə saxlanılır və sonda onlar da bazar qiymətlərinin çox baha olan hesabla qarşılaşırlar. İstirahət kompleksində otel kimi təqdim olunan binaya isə ümumiyyətlə giriş qadağandır. Digər bir məqam. Bu cür təbiət qoynunda olan komplekslərdə yerin asfaltlanması nə dərəcədə düzdür? O haqda mütəxəssislər fikir bildirəcəklər. Lakin 40 dərəcə istinin altında qaynayan asfaltın üzəri ilə piyada hərəkət etmək, eksotika həvəskarı olan ziyarətçilər də haldan saldığını gördük. Məgər şəhərin ortasında salınan və asfaltdan baha başa gələn daş döşəmələrdən burada istifadə oluna bilməzdimi? Bəs o zaman bu işlər üçün ayrılan milyonlarla vəsait hara xərclənib? Biz burada gəzdik, biz buranı gördük. Baxdıq ki, o 2 manatın heç bir təmayülü yoxdur. Burada heç bir iş görülmür. İllər bundan əvvəl bağlanıb, 7 ildir, 8 ildir bura bağlıdır. Heç bir şey yoxdur. İstirahət üçün burada nə gəzməli, nə görməli, nə oturmalı. İradlarımızı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin buradakı nümayəndəsinə bildirdikdə maraqlı cavabla qarşılaşdıq. Kompleks cəmi 3 gündür fəaliyyətə başlayıb.
imkan verin işləyək, iradlarınızı düzəldərik. Əməkdaşımızın olmazdımı ki, bütün problemləri həll edəndən sonra açılış edəkdiniz sualı isə cavabsız qaldı. Ağır təəssüratla dağılmış asfalt yolları üstüyle geri qayıtdı. Cavabını almadığımız bir sual haqda düşünə-düşünə. Axı biz adam başına 2 manatı hansı xidmətlər üçün ödədik?